Prezident İlham Əliyev işğaldan azad edilmiş ərazilərdə yeni hərbi prokurorluqların yaradılması haqqında sərəncam imzalayıb. Redaktor Nöqtəz xəbər verir ki, sərəncamla işğaldan azad edilmiş ərazilərdə hərbi prokurorluq orqanlarının fəaliyyətinin daha səmərəli təşkilini təmin etmək məqsədi ilə qərarı alınır. Aşağıdakı hərbi prokurorluqlar yaradılsın. Qubadlı hərbi prokurorluğu, Kəlbəcər hərbi prokurorluğu, Qarabağ hərbi prokurorluğunun əsasında Ağdam hərbi prokurorluğu, Azərbaycan Respublikasının Nazirlər Kabineti, Qubadlı Hərbi Prokurorluğu, Kəlbəcər Hərbi Prokurorluğu və Ağdam Hərbi Prokurorluğunun yaradılması ilə əlaqədar həmin qurumların müvafiq olaraq Qubadlı, Kəlbəcər və Ağdam şəhərlərində bina avadanlıq rabitə nəqliyyat vasitələri ilə və digər təşkilatı texniki vasitələrlə təmin edilməsi məqsədilə tədbirlər görsün. Bu sərəncamın 1.1-ci və 1.2-ci bəndlərində nəzərdə tutulmuş hərbi prokurorluqların yaradılması ilə əlaqədar Azərbaycan Respublikasının prokurorluq işçilərinin və prokurorluq orqanlarına işə götürülən digər işçilərin ştat sayı həddinin artırılmasına dair təkliflərini 2 ay müddətində Azərbaycan Respublikasının prezidentinə təqdim etsin. Füzuli Hərbi Prokurorluğunun Füzuli şəhərində fəaliyyətinin təşkili üçün onun bina avadanlıq rabitə və digər təşkilatı texniki vasitələrlə təmin edilməsi məqsədilə tədbirlər görsün. Bu sərəncamdan irəli gələn digər məsələləri həll etsin. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Moskvada Ermənistanlı həmkarı Ara Ayvazyanla görüşüb. Redaktor Nöqtəz xəbər verir ki, nazirlər humanitar və iqtisadi məsələləri müzakirə ediblər. Tərəflər Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 9 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il tarixli müqavilələrinin həyata keçirilməsini müzakirə ediblər, deyə Rusiya Xarici İşlər Nazirliyinin yaydığı açıqlamada qeyd olunub. Nazirlər iki tərəflə əməkdaşlığın aktual məsələləri, iki dövlət arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünə hazırlıq barədə fikir mübadiləsi aparıblar. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev ilə bağlı sensasiyon fakt düzə çıxıb. Yeni Sabah Nöqtəz xəbər verir ki, Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasının əsas binasındakı kabinetinə gəlib gedəndə arxa qapıdan istifadə edir. Çünki o Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşları ilə qarşılaşmaq istəmir. Onun istifadə etdiyi lift isə mərmərlə döşənib. Qeyd edək ki, Azərbaycan Milli Elmlər Akademiyasının keçmiş prezidenti Akif Əlizadə Ramiz Mehdiyevdən fərqli olaraq ön qapıdan istifadə edirdi. Azərbaycan Milli Elmlər Akademiyasının rəhbərliyinin qəbul günlərinə nəzər yetirdikdə, burada Ramiz Mehdiyevin adına rast gəlmək mümkün deyil. Belə ki, vətəndaşları qəbul edən rəhbər şəxslər əsas etibarilə vitse-prezidentlərdən ibarətdir. Rusiya Prezidenti Vladimir Putin 27 sentyabr 2020-ci ilə qədər Dağlıq Qarabağ məsələsinə maraq göstərməyib. Bu problem onun üçün maraqsız idi, ancaq indi tam tərsinə müşahidə edirik. Putin müharibə günlərində Bakıya və İrəvana zənglər etdi. Şuşanın taleyindən danışdı. 2, 10 noyabr və 11 yanvar bəyanatlarının müəllif oldu. Yeni Sabah Nöqtəz xəbər verir ki, bunu Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu deyib. Politoloq bildirib ki, Putin indi də fəaldır, telefonla yenə Bakıya və İrəvana zənglər edir. İki ölkənin xarici işlər nazirlərini Moskvaya çağırır. Putin bütün bunları ona görə etmir ki, bölgədə davamlı sülh olsun və Azərbaycanın ərazi bütövlüyü tam təmin edilsin. Kreml sahibinin maraqları fərqlidir. Putin nə istəyirdisə, onu əldə etdi və indi əldə etdiklərini zənglər və müxtəlif görüşlər vasitəsilə gücləndirməyə çalışır. Birincisi, Kreml sahibi Rusiya ordusunun Dağlıq Qarabağda varlığını təmin etdi. İkincisi, tərəflərə kommunikasiya xətlərinin açılmasını qəbul etdirdi və üçüncüsü, Ermənistan hakimiyyətini, yəni əhalisini anlattı ki, Rusiya olmasa erməniləri Azərbaycan qarşısında daha ağır məğlubiyyət gözləyirdi. İşğaldan azad olunmuş ərazilərimizdə quruculuq işləri davam edir. Füsunkar təbiətə malik torpaqlarımız yüksək turizm potensialına malikdir. Bu yöndə də artıq işlərə start verilib. Bölgədə müxtəlif kateqoriyalı və lüks otellərin tikintisi gündəmdədir. Redaktor Nöqtəz xəbər verir ki, Qarabağda müxtəlif kateqoriyalı otellərin tikintisi gündəmdədir. Hazırki mərhələdə bölgənin turizm potensialı üzərində intensiv iş gedir. Eləcə də müxtəlif layihələr və təkliflər formalaşdırılır. Bunu açıqlamasında Azərbaycan Otel Assosiasiyasının baş icraçısı direktoru Günay Sağlam deyib. Günay Sağlam bildirib ki, bu istiqamətdə əsas hədəflərdən biri görülən işlərə xarici investorların da cəlb edilməsidir. Günay Sağlam əlavə etdi ki, eyni zamanda Qarabağda turistlərin rahatlığı və məmnunluğu üçün kompleks sistemli yanaşma tətbiq olunaraq müxtəlif növ turizm məhsullarının yaradılması da önəmlidir. Rusiya tərəfi hər vəclə çalışır ki, Dağlıq Qarabağ münaqişəsi adından istifadə etsinlər.
Moskva sülh məramlı qüvvələrinin mövcudluğu dedikdə Azərbaycanda deyil, birbaşa Dağlıq Qarabağda olduğunu qeyd edirlər. Bu birbaşa Azərbaycanın ərazi bütövlüyünə qarşı bir prosesdir. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullahzadə qeyd edib. Politologun fikrincə, ötən gün Rusiya Müdafiə Nazirinin Muavinin sülh məramlı qüvvələrinin məsuliyyət zonasına səfəri, burada genişlənən fəaliyyəti rəsmi Bakıdan narazılıq doğurmaya bilməz. Həmçinin Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Türk dövlətlərinin iclasında Şuşaya səfər edəcəyini elan etməsi Kremlə verilən incə mesaj idi və Rusiyanın Qarabağdakı fəaliyyətinə rəsmi Bakının etirazı idi. Məhz bugün Azərbaycanın seçdiyi geosiyasi mövqe Rusiyanın Qarabağda fəaliyyətini neytrallaşdırmağa hesablanıb. Bugün Rusiya Prezidenti Vladimir Putinin Prezident İlham Əliyevə zəngi zamanı Dağlıq Qarabağ münaqişəsi termindən istifadə etməsi, heç də münaqişənin həll edilmədiyini, sadəcə atəşkəsin qorunmasını qabartması ilə Rusiya sülh məramlı qüvvələrinin önəmini və qalıcılığını önə çəkdi. Putin bununla demək istəyir ki, münaqişə var, atəşkəs sistemi var. Məhəmməd Əsədullahzadə qeyd edib ki, əgər 10 noyabr birgə bəyannaməsinin 4-cü bəndi yerinə yetirilib, silahlı erməni birləşmələri bu ərazilərdən çıxarılarsa, atəşkəs sözü işlənməz və münaqişənin olduğu da gündəmdən düşər. Məhz Rusiya silahlı erməni birləşmələrini ona görə çıxarmır ki, atəşkəs görüntüsü yaratmaqla özlərinin sülh məramlı fəaliyyətinə don geyindirsinlər. Əgər bəyannamənin 4-cü bəndi icra edilməyəcəksə, həqiqətən də Rusiya prosesləri istədiyi situasiyada idarə edə biləcək. Buna görə də Putin çalışır ki, Azərbaycan tərəfinin bu məsələdə mövqeyini zəiflətsin. Azərbaycan bununla razılaşmayacaq və Erdoğan Şuşadan Rusiyaya şərtlərə əməl edilməsini, silahlı erməni birləşmələrinin çıxarılmasını tələb edəcəyi mümkündür. Şuşadan veriləcək mesaj həmçinin bu səfər Azərbaycanın mövqeyini gücləndirəcək və yeni bir mərhələnin başlanğıcı olacaq. Sosial şəbəkələrdə yazılan hər bir fikri hörmətlə yanaşıram, çünki hər bir insanın öz fikrini bildirmək hüququ var. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu təbibin xəstəliklərinin profilaktikası və kontrolu departamentinin rəhbəri Yaqut Qarayeva deyib. O bildirib ki, vətəndaşların hər hansı neqativ hadisə ilə bağlı konkret şikayəti varsa, bunun üçün mütləq rəsmi şəkildə müraciət etməlidir. Bunu ümumi şəkildə qeyd etməməlidirlər. O zaman biz hadisəni araşdıra bilmirik. Bugün səhiyyə sistemində 100 mindən çox insan çalışır. Respublikanın hər rayonunda məntəqələr açmışıq və vaksinasiya prosesi gedir. Əgər hər hansı məntəqədə nöqsanla qarşılaşılarsa, mütləq onu konkret şəkildə bildirməlidirlər və bu araşdırılmalıdır. Mənfi hallar xüsusi orqanlar və bu işlə məşğul olan insanlar tərəfindən araşdırılmalıdır. Qarayeva qeyd edib ki, bugün Azərbaycanda vaksin çatışmazlığı yoxdur. Ölkəmiz ilk günlərdən vaksinlə bağlı bütün istiqamətlərdə danışıqlar aparır. Departament rəhbərlərinin sözlərinə görə bir doza vaksinin bölünərək 2 nəfərə vurulması ilə bağlı heç bir rəsmi şikayət almayıblar. Biz də bunu sosial şəbəkələrdə oxumuşuq. Neqativ hallar daha çox növbələrlə bağlı olur. İnsanların bir yerə kütləvi toplanması ilə bağlı şikayətlər var. Bəzən şəkillərdə göndərirlər. Xüsusən havalar soyuq olanda insanları açıq havada gözlədə bilmirdik. Ancaq çalışırıq ki, məsələyə dərhal reaksiya verək. Hansı rayonda, hansı məntəqədə belə hadisə baş veribsə, dərhal məntəqənin rəhbərləri ilə əlaqə saxlayırıq. Orada vəziyyəti tənzimləməyə, insanlar arasında sosial məsafənin gözlənilməsinə çalışırıq. Həyatımızda o qədər aldanmışıq ki, elə birinci aldanmağımız Ramiz Rövşənin bir şeirindəki kimi gətirib bizi dünyaya analar aldatdı bizi misralardır. Ən böyük aldanmağımız onda olub və sonra xırdıxruş yalanlar gəlib. Pravda Nöqtaz xəbər verir ki, bunu yazıcı Seyran Səxavət deyib, yazıcı doğum günündə doğulduğu Füzuli rayonuna getdiyini bildirib. Doğum günümdə Füzuliyə getmişdim, bir çox yerləri görüb gəldim. Həm də özümü möhtəşəm yubiley keçirdim. Məndən soruşurdular ki, yubileyinizdə elə 3 nəfər olmuşsunuz. Dedim ki, yox, dostlarımla birlikdə bunu 130 min Füzuli əhalisi qeyd etdi. Bir sözlə yubileyimdə 130 min 4 nəfər adam var idi. Yazıcı 1 aprelin aldatdığı günü kimi qeyd olunmasından və həyatda aldanmasından da danışıb. Həyatımızda o qədər aldanmışıq ki, elə birinci aldanmağımız Ramiz Rövşənin bir şeirindəki kimi gətirib bizi dünyaya analar aldatdı bizi misralarıdır. Ən böyük aldanmağımız onda olub və sonra xırdaxuruş yalanlar gəlib. Bu xırdaxuruş yalanların hamısı isə elə birinci yalanın içində doğulanlardır. Biz onsuz da hər gün yalanlara rastlaşırıq. Hətta mənim özüm də yalan danışanda onun dərəcəsinə, ziyanvericilik dərəcəsinin hansı şkalda olmasına baxıram. Elə yalan var ki, şərə yox, xeyrə xidmət edir. Yəni, yalansız yaşamaq qeyri-mümkündür. Bu, oksigen kimi bir şeydir. Bir dəfə demişdim ki, dünyada nə vaxtsa oksigen tükənə bilər və onda bütün bəşəriyyət qırılacaq. Amma bizim heç birimizin burnu da qanamayacaq, çünki biz oksigenlə yox, yalanla nəfəs alırıq.
Mən heç vaxt yalan danışmamışam deyən adamların bu sözü elə ən böyük yalandır. Yazıçı nəinki 1 apreldə ölkədə ilin hər günü xalqı aldadan məmurların olduğunu bildirib. Təbii ki, bizdə də xalqı aldadan məmurlar var. Elə səhv etmirəmsə, xalqı aldadan 7 icra başçısı həbs olunub. Bunlar hələ üzə çıxanlardır, yəni aspektin görünməyən tərəfidir. Ermənilər buna görə Paşinyana Azərbaycanın xalq artisti adını vermək istəyir. Amma bizdə xalqı aldadan elə məmurlar var ki, onlara Ermənistanın, Rusiyanın, İranın xalq artisti fəxradını vermək olar.